Hər vaxtınız xeyir dəyərli izləcilər. Yeni bir mənzildən sizə salamlayırıq. E, mənzilimizin təqdimatına keçməzdən öncə kanala abunə olmağınız xahiş olunur. Kanala abunə olaraq satışda olan mənzillərlə dərhal xəbərdar ola bilər və bizə dəstək ola bilərsiniz. Kanala abunə olmaq üçün sağ tərəfdə aşağıda abunə ol düyməsə sıxmanız kifayət edər. İndi isə mənzilimiz haqqında sizə ətraflı məlumat verim. Mənzilimiz Yeni Yasamalda Qismət Çağlı sarayın yanında yerləşir. 5 otaqdan 4 otağa düzəlmədir. 185 kvadratdan ibarətdir. 12 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Nəcə ətraflı mənzilimizlə tanış olaq. Gördüyünüz hissə mənzilimizin giriş xolu hissəsidir. Geniş xola malikdir. Baxın, geniş qolumuz var. Sağ tərəfdə mebelimiz yığılıb. Bura bizim sanitari qovşağımız. Sanitari qovşaqlarımız ayrı-ayrılıqda yerləşir. Döşəməmiz lalt parketdir. Baxın, geniş sanitari qovşağımız var sənin lazımacsı qura ilə təmin olunmuşdur. Və bizim qeydərsəniz. Mənzilimiz gel çəkəndir, skvoznoydur. Bu bizim bir yataq otağımız. Çoxdaca mənzil təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Burada da bir sanitar qovşağımız var. İşığın yanmadığı üçün ona dəqiq göstərə bilmirəm sizə. Qarada uşur da çəkdim. Bindiysə keçək digər otaqlarımızla tanış olar. Bura bizim bir yataq otağımız. Döşəməmiz polo parketdir burdada. Bu bizim geniş qonaq otağımız. Qonaq otağımız iki otaqdan ibarət olub. Ortadakı divarı götürərək geniş bir qonaq otağı düzəldik. Baxın, super təmir olunub. Təmirdən sonra mənzilimizdə yaşayış olunub. Döşəməmiz palət parketdir. Mənzilimizin qabaq açıqdır, günişən tərəfdir. 12 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. İnamızın qazı, suyu, işığı daimidir. Sənəd çıxarışıdır, lakin mənzil sahibi çıxarışı götürməyib. İndi isə keçək digər otağımızla tanış olmağa. Gördünüz. Bir də mətbəxə və yəni salonda da kameradan baxdım da. Bura bizim mətbəx hissəmiz. Döşəməmiz granit mərmər, istifoldur. Mətbəx mebelimiz yığılıb, bütün lazımı aksessuarla təmin olunur. Mənzilimizin çöl pəncərləri, rəngli pəncərlərdən yığılıb. Burdan ev hamuza çıxışımız var. Isitmə sistemi mərkəzi istilik sistemidir. Qazı, su, işığı daimidir. Baxın. Bura bizim mətbəximiz. Mənzil çox super təmir olunub. Yəni təmirindən söz ola bilməz. 5 otaqdan 4 otağa düzəlmədik. İndi isə digər yataq otağımızla tanış olaq. 30-cu mərtəbədə, buranın qarşısında gəl. Bu isə bizim digər yataq otağımız. Bu yataq otağımızdan da eyvanımıza çıxışımız var. Buranın da döşəməsi lalet parketdir. Bu eyvanımız həm balkona çıxışı var, e, mətbəxdən çıxışı var, həm də yataq otağından çıxışımız var. Bir daha mənzil haqqında ümumi məlumat qeyd etdim. Mənzilimiz 12 mərtəbəli binanın 5-ci mərtəbəyə 9-cu mərtəbəsində yerləşir. 185 kvadrat, 5 otaqdan 4 otağa düzəlmədir. Qazı, su, işığı daimidir. Binamızın sənədi çıxarışdır, lakin mənzil sahibi çıxarışı götürməyib. Mənzilimiz təmir olunub, təmirdən sonra yaşayış olunmuyor. Mənzil e, naq qiymətə satılır, kreditlə satılmır. Qiymət şərh bölməsində qeyd olunacaqdır. Əlavə məlumat üçün 070 637 7757 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olaraq bizə dəstək ola bilər və mənzildə çatışa çıxmış mənzildən dərhal xəbərdar ola bilərsiniz